Salam dəyərli YouTube izləyicilərimiz, şəxsi tikili əlim yandıda və dəyərindən çox aşağı qiymətə belə bir gözəl həyət evini satışa çıxıb. Videomuzu sona qədər izləyin, həm məlumatlarından xəbərdar olun. İnanın ki, həqiqətən də bu qiymətə hazırda bu ərazidə belə bir ev yoxdur. Səhifəmi çoxdan izləyən müştərilərim bilir ki, mənim səhifəmdə hər zaman ya dəyərindən aşağı qiymətə və yaxud dəyər qiymətinə satışa çıxan evləri paylaşmışam. Dəyərindən baha deyilən evləri satışa götürmürəm. Bu evimiz də elə bir evdir ki, əmin olun ki, bir həftə ərzində uzağı, bəlkə də heç bir gün ərzində satılası evdir. Evin yerləşmə yeri Ramana Şuşa qəsəbəsi. Pətək marketin yaxın məsafəliyidir. Hər bir tərəfi yaşayış olan yerdə ümumilikdə 2 sot yarım torpaq sahəsindədir. Yerdən də 4-5 daş kürsüdə tikilib. Evimizin padvanına da girişi var, çardağına da girişi var. Ətrafına keçmək üçün də zaborundan məsafəsi saxlanılır və mərkəzi kanalizasiya sistemi də var. Üstəlik də ev bəzi əşyaları ilə birlikdə satışa çıxıb. Bura evimizin dəhliz hissəsi. Dəhlizə daxil olduqda solda gəlir evin mətbəxi. 3 otaqlıdır. Evin ümumi sahəsi 100 kvadrat metrdir. Qazı, suyu, işığı daimi fasiləsiz. Evin altı beton, üstü kəmər, dörd bir tərəfi də qoşadaşla tikilib. Bura isə evin sanitar qovşağı. Dəyərli izləyicilərim, satış zamanı evdə əşyaların çoxsu qalacaq. Bəzi cüzi əşyalar var ki, onlar götürüləcək. Evimizin qiyməti cəmi 53 min manatdan satışa çıxıb. İnşallah ki, real alıcılarımız olarsa, qiymətdə indirim olunacaq ev sahibi tərəfindən. Bu da növbəti bir yataq otağıdır. Məlumatları bir daha təkrar edirəm. Ramana Şuşa qəsəbəsi, Pətək marketin yaxınlığı, məktəbə yaxındır. Evin yaxınlığında 3-4 dənə böyük marketi də var. Piyada gediş-gəliş mümkündür. 2 sot yarımın içində 3 otaq, sənədi, bələdiyyə sənədi, qiyməti də cəmi 53 min manat. Evlə bağlı əlavə nə sualınız olsa, zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Göz haqqınızı halal edin.